Azərbaycan Dövlət Pedagoji Universitetinin Şəllabat filialı Pedagoji fakulta Məktəbə qədər təhsil və tərbiyə 3-cü kurs Sadə riyazi təsəvvürlərin formalaşdırılması metodikası Baş müəllim Hədizəl Yarməmmədov. Bugünkü mövzumuz böyük yaş qruplarında Sadə riyazi təsəvvürlərin formalaşdırılmasında tətbiq olunan metodlar və priyomlardır. İkinci kiçik yaş qruplarında və orta yaş qruplarında nəzərdən keçirdiyimiz əyanilik, şifahi şərh, praktik metod və priyomlar böyük yaş qruplarında da məşqələlər zamanı kompleks şəkildə istifadə olunur. Burada qoyulan məsələlər uşaqların düşüncələrini və fəallığını artırmalıdır. Belə ki uşaqlar məsələlər, misallar, çalışmalar həll edərkən yeni bilicə ehtiyac duymalıdırlar. Təbii ki, bunlar oyuncaqlar taqmaco oyunları vasitəsilə həyata keçirilməlidir. Öyrənilmiş materiallar biliklər möhkəmləndirilməsi və dərinləşdirilməsi üçün yeni priyomlardan istifadə olunmalıdır ən uşaqlara verilən məsələ və misallar məzmun etibarı ilə oxşar, mahiyyətcə yaxın olmalıdır. Bunun üçün ən başlıca meyar müqayisə və ölçmə vasitəsi ilə çalışmaların aparılmasıdır. Müqayisə təlim priyomu kimi Riyazi anlayışların öyrədilməsində böyük rol oynayır. Belə ki böyükdür, kiçikdir, bərabərdir. Tam və hissə təsəvvürləri bu anlayışlar mütləq uşaqlara öyrədilməli və bunların vasitəsilə müqayisələr aparılmalıdır. Böyük yaş qrupunda əqli fəaliyyət əməliyyatlarla inkişafına böyük yer verilməlidir. Biz əqli fəaliyyət əməliyyatları dedikdə analiz, sintez, metodunu bərabərləşdirmə, müqayisə əməliyyatlarını periodlarını nəzərdə tuturuq. Burada müqayisə priyomu əsas götürülür. Verilmiş əşyaları müqayisə edərkən mütləq onların 2 və 3 əlaməti müəyyən olmalıdır. Məsələn, tirıçiklər müqayisə olunarkən onların hündürlüyü, eni, uzunluğu müqayisə olunur. Sarı tirciy göründüyü kimi uzundur, enlidir, qalındır. İkinci tirciy isə nazikdir, gödəkdir, ensizdir. Bu bunların əlamətləri sayılır. Əşyaları müqayisə edərkən isə onların miqdarı, sayı müqayisə olunur, bərabərləşdirilir, artırılır və ya hətta azaldılır. Bu priyomda yenə də əyanliyə xüsusi fikir verməli lazımdır. Deyək ki, mən sağ əlimdə 3 dənə çöp tutmuşam, sol əlimdə isə 5 dənə. Yəni sol əlimdəkilər çoxdur, sağ əlimdəki isə azdır. Bunları bərabərləşdirmək üçün sağ əlimdəkinin 1 vahid azaltmaq Sol əlimdəkinisə 1 vahid artırmalıyam. Demə müqayisə zamanı hər iki əlimdə olan əşyalar bərabər hesab olunur. Bu priyomun çox böyük əhəmiyyəti var. Çünki biz burada bu priyom vasitəsilə uşaqları hesab əməllərinin mahiyyətinə yaxınlaşdırırıq. Məsələn biz burada artırma, azaltma ifadələrini işlədiriksə Bu bir tramplindir. Uşaqları üstə gəlmə, çıxma əməlinə hazırlayırıq. Böyük yaş qrupunda əşyaların növləri sayı artırılır. Və burada istifadə etdiyimiz oyuncaqlar, əşyalar, illüstrativ material kimi istifadə olunur və hətta rəngli şəkillərdə bunlar nümayiş etdirilir. Məsələn, Biz indi ə, əlimizdə bu çubuqları artırıb azaltma ilə müqayisə etdiksə, bu illustrativ materiallar vasitəsilə də gözəl şəkildə uşaqlara nümayiş etdirilə bilər. Məsələn, burada mənim göstərdiyim bu materialda deyək ki, kublar birinci kublar, ikinci kublar. Birində kubların sayı çoxdur, digərində isə kubların sayı azdır. Amma bunlarda fərqli kublar da var. Rənglərinə görə qara kublar var. Əgər biz birinci dən 2 qara kubu, ikincidən 1 qara kubu azalsaq, onda burdakı kubların sayı bərabərləşmiş olur. Və yaxud karandaşlara baxın. Birinci yığında deyək 6 karandaş, ikincidə isə 4 karandaşı var. Əgər biz Birincinin bir vahidini azalsaq, ikincinin bir vahidini çoxaldsaq, onda bu qarandaş bərabərləşməsi say hesab olunur. Və ya biz əlimizdə tutduğumuz əşyalar vasitəsilə müqayisələr aparırdıq. Amma biz bunu indi illüstrativ olaraq uşaqlara nümayiş etdiririk. Və ya xud rəngli şəkillər vasitəsilə maraqlı nümayişlər apara bilərik. Deyək ki, Burda şəkildə gördüyünüz ağaca qonmuş quşlar və səmmada olan quşlar, yəni uçan quşlar. Bunları müqayisə edin. Müqayisə zamanı məlum olur ki, ağacda oturan quşlarla uçan quşların sayı tamamilə bərabərdir. Eynilə, məsən Həndəsi fiqurlar haqqında uşaqların məlumatını genişləndirmək üçün yenə burada böyük nümayişə ehtiyac vardır. Burda kvadratlar, kublar, üçbucaqlar və yaxud başqa fiqurlar nümayiş etdirilir və biz bunları nümayiş etdirməklə uşaqlarda fiqurları tanımaq, həndəsi fiqurlar haqqında məlumat əldə etmək əməliyyatını həyata keçirmiş oluruq. Nə sizə xir verin. Burada çoxlu sayda həndəsi fiqurlar var. Və bu fiqurlar çox gözəl əyani vasitələrdir. Şexemlər vasitəsilə və çoxlu suallar verməklə uşaqlar burada kvadratları, düzbucaqlıqları, dairəcikləri seçib ayıra bilərlər. Dərslərin ortasında sadə şexemlərdən istifadə olunmağa başlayır. Ədədi fiqurlar nümayiş etdirilir. Ədədi fiqurlar uşaqlara başa salınır. Ədədi pilləkənlər yol sxemləri istifadə olunur. Və burada maraqlı bir şey var ki, bizim əsl əşyalarımız həndəsi fiqurlarla əvəz olunur. Məsələn kvadratlarla işə çoxlu sayda kvadratlardır. Və ya xod dairəciklərlə elə dairəciklərlə əvəz olunur. Çoxlu sayda dairəciklərlə. Və ya xod kublar vasitəsilə əşyalar əvəz olunur, oyuncaqlar əvəz olunur. Və bunlar eyni zamanda çox maraqlı oyunlar keçirməyə də kömək eləyir. Məsələn, belə bir müqayisə təriqində olan bir oyun keçirək. Bir oğlan, bir qız uşağı qarşıya çıxarılır və oğlana kvadratlar verilir. Qıza isə dairəciklər verilir. Və tələb olunur ki, oğlan əyləşən oğlanların hər biri üçün bir kvadrat ayırsın. Qız isə oturan qızlar üçün Hər birinə bir dairəci qoyursun. Sonra isə buları müqayisəsi başlanır. Müqayisə zamanı məlum olur ki, dairəciklər, fərz edəyək ki, dairəciklər kvadratlardan çoxdur. Ümumləşmə aparılır, nəticə çıxarılır. Demək, qrupda qızlar çoxluq təşkil edir. Eyni qayda ilə həftənin günləri riyazi şəkildə rəngli dəstərlə vasitəsilə müqayisə oluna bilər. Dərsin yekunu daha maraqlı keçməlidir. Dərsin yekunu əsasən müəllimin şərhi və sual-cavab priyomu ilə yekunlaşmalıdır. Və bu yekun elə qurulmalıdır ki, uşaqlar növbəti dərsə də çox böyük həvəslə gələ bilsinlər. Bunun üçün müəllim əvvəlcədən hazırlıq görür və burada 1-2 oyun keçirir. Bunları belə adlandırır: kim tez tapar və ya hansi uzundur. Müəllim qabaqcaдан oyuncaqlar vasitəsilə bir oyun düzəldir və uşaqlara deyir: Mən lövhədə sizə oyuncaqlar göstərəcəm. Siz o oyuncaqların rənglərini sadalamalısınız, tapmalısınız. Lakin mən o örtücüyü götürüb tez də qapadacam. Ona görə də siz o rəngləri sadalamaq üçün bir az diqqətli olmalısınız. Və Mərlin qaldırır qapağı və rəngli oyuncaqlar görünür də təzədən onu qapadır. Bu peryom uşaqların nit qabiliyyətini, onların görmə yaddaşını, təfəkkürünü, diq diqqətini çox inkişaf elətdirir. Eynilə belə bir oyunu, hansı uzundur oyunu ilə də tamamlamaq olar. Məsələn, də deyək ki əşyaları götürür və bunları da nümayiş etdirir. Hansı rəngdə əşya uzundur? Bunu təbii ki uşaqlar burada tapırlar ki, məsələn, sarı rəngdə olan əşya uzundur. Uşaqlara rəngləri nümayiş etdirərkən onlar sadalaya bilirlər rəngləri amma çox vaxt fərdi qaydada o rəngləri qarışdırırlar. Xüsusilə göy rəngi yaşıl deyirlər. Narıncı rəngi qəhvə rəng deyirlər. Bunun bir növ elə günahı valideynlərimizdə, yəni bizim özümüzdə olur. Çünki biz həmişə göy çəmən ifadəsini işlədirik və yaxud da göy ağac ifadəsini işlədirik. Axı çəmən göydür, həmen yaşıldır. Ağac göydür, ağac yaşıldır. Ona görə də belə nümayişlər aparmaq lazımdır ki, uşaqlar həm desinlər adın desinlər, həm də ki tanısınlar. Yenə də nümayişə üstünlük vermək lazımdır burada. Mərdəm yenə lövhədə deyir ki mən 3 oyuncaq asmışam. Həmin oyuncaqların ortasındakı yerləşən oyuncağın rəngin kim tez deyər, qaldırır və örtür. İnanın, burada ortada olan yaşıl oyuncağın çox uşaqlar göy oyuncaq adlandıracaqlar. Ona görə də belə yekun məşqlələr Uşaqlar üçün çox maraqlı olur. Uşaqlar növbəti dərsə həvəslə gəlməyə hazırlaşırlar. Onlar düşünürlər ki, biz görəsən daha yeni nə iş edəcəyik. Və bu dərsi daha maraqlı, daha məzmunlu eləyir. Bugünkü dərsimiz bu qədər. Sağ olun.